yolumuzu görürsünüz. Belki bizim derdimizde siz halledersiniz. Allah size Allah'ın borcumuzu Cənab Prezidentimizin tapşırığıdır. Yani hamımızda borcumuzdur, vəzifəmizdir. Bizim de işimiz sizlere, xalqa, vətəndaşlara. Sağ olun, Allah köməkdir. Sağ olun. Deyirsiniz, Cənab Prezidentimiz de deyil. Ama müəyyən hissələr var, müəyyən məmurlar var, baxılmır. Ondan ötəsində məmurlar imkan vermir daha doğrusu. Hamısı baxacaq, təbii ki, tələblər də hamısı qanunlu. Allah köməkdir. İndi də burada da şərait yəqin var. Çox sağ olun. Allah köməkdir. Sağ olun. Allah köməkdir.